Hansı ölkədə doğulmaq istərdiniz? Azərbaycanda. Niyə məhz Azərbaycan? Çünki müsəlman ölkəsindən biridir. Keçmiş dövrdə yaşamaq şansın olsaydı, hansı dövrdə yaşayardın? Yox, keçmişdə yaşamaq istəməzdim. Məntiqi evlilik yoxsa sevib evlənmək? Əlbəttə ki, sevib evlənmək. Niyə sevib evlənmək? Sevib evlənən ailə həmişə xoşbəxt olur. Hansı ölkədə doğulmaq istəyərdin? Kanada. Kanada. Niyə? Çünki orada fırıldaq yoxdur. Hansı ölkədə doğulmaq istərdiniz? Azərbaycanda. Niyə məhz Azərbaycan? Öz vətənimi sevirəm onu. Hansı ölkədə doğulmaq istəyərdin? Kanada. Kanada. Niyə? Çünki orada fırıldaq yoxdur. Nə bilim, bir-birini kələk gəlmək istəmirlər. Hər öz üçün yaşayan bir devlər. Rahatdır yaşamaq, belə deyək də. İkinci sual. Keçmişə qayıtmaq şansın olsaydı və yaxud da ki, belə deyək də, əlimdə olsaydı. Hansı dövrdə yaşamaq istəyərdin? Hansı? Yəni, keçmişə qayıtmaq... Ay, yaxşı da ya. Keçmişə qayıtmaq istəsəydim, vapşi gəlmək istəməzdim. Başım ya. Yəcə gəlmək istəməzdim. Yaxşı, hansı dövrdə yaşamaq istəyərdin, belə deyim, ne? Yəni, nə bilim, mən istəyərdim 1918-ci ildə yaşayım. 100 il qabaq istəyərdim mən yaşamaq, şəxsən. O, kişilərin devrində yaşamaq istəyərdim mən. O dövrdə. O, keçmiş dövrdə, axsaqqallar devrində. O ki, qanı söz yuyan vaxtı o dövrləri olsa yaxşı olardı. Sən o sözü qan yuyurdu, o zaman. Aydındır. İndi sən o sözünü elə bir şikaturka vururlar. Deməli, məntiqi evlilik yoxsa sevib evlənmək? Məntiqi evlilik bilirsən də, yəqin ki, nədir? Evlilik deyəndə bilirsən nə tədir, qaqa? Yəni, bu devrimizə uyğun deyəsən, yoxsa nə tədir? Bu dəqiqə, sənə görə. Yəni, mənə görə deyəndə devrimizə uyğun, qaqa, bu dəqiqə ya məntiqi yoxdur, nə də ki, sevmək yoxdur. Nə tədir, qəşəng pulun varsa, o qədər sevilirsən, o qədər də xoşbəxt olursan. Yəni, burada gedirsən, al, nə tərdiyim, gətirdin, pulun olmadı, söz, ya, sevgi də itirir ortada, örmət də itirir ortada. Elə bir söz vardı, kasıblıq qapında önə deyir, sevgi pəncərdən qaçar. Heç nədə qalınır, qaqaş. Olur. Sağ olun, çox sağ olun. Sağ olun. Hörmətli izləyicilərimiz, siz deyə bilərsiniz ki, ancaq Balakən parkında çəkirsiniz. Valla sözün açığı Balakəndə əhalinin sıx olduğu, İsrail üçün gəldiyi yer Balakən parkıdır. Bəzi yerlər də var, orada uzaqdır da. İndi ola bilsin ki, gələn həftədən Zəkatalaya gedəsik, Qaxa gedəsik, yavaş-yavaş digər rayonlara da gedəsik. Salam aleykum. Adınız? Namik. Sən bir neçə sual verməzsin, əgər icazə verirsən. Bizim yeni bir layihəmiz var, bizə maraqlı layihəsi. Hansı ölkədə doğulmaq istərdin? Əlbəttə ki, öz vətənimdə Azərbaycanda. Niyə bəs Azərbaycanda? Çünki özüm vətənim özümə doğmadı. Gözəl cavabdır. Keçmişə qayıtmaq şansın olsaydı, hansı dövrdə yaşamaq istərdin? Bu dövr elə özümə bəs edir. Niyə səbəb? Səbəbi də qəşəngdir, şükür buna da. Gözəl. Məntiqi evlilik yoxsa sevib evlənmək? Əlbəttə ki, sevib evlənmək. Niyə sevib evlənmək? Sevib evlənən ailə həmişə xoşbəxt olur. Sağ ol. Biz yenə gedirik, görə qarşımıza kim çıxır. Salam aleykum. Adınız necə oldu? Rafael. Mənim adım da Abdullah. Bizim yeni layihəmiz var, bizə maraqlı layihəsi. Sənə bir neçə sual verəcəz, cavablandırmaq. Zəhmət olmasa bir köyə keçərik.
Hansı ölkədə olmaq istərdiniz? Elə Azərbaycanda. Niyə məhz Azərbaycan? Öz vətənimi sevirəm onu. Gözəl. Keçmişə qayıtma şansın olsaydı, hansı dövrdə yaşamaq istərdin? Elə bu dövr yaxşıdır. Məntiqi evlilik yoxsa sevib evlənmək istərdin? Yaşım çatmır hələ. Yox, bir sadə bir cavab verə bilərsən bizə. Məncə sevib evlənmək. Niyə, məqsəd nədir? Yaşım çatanı deyərəm. Oğlu, çox sağ ol. Hansı ölkədə doğulmaq istəyərdin? Bu barədə fikirləşməmişəm, amma hər quşa öz yuvası deyiblər, yəni mənim üçün də bura xoşdur. Azərbaycan. Və fərqli, Azərbaycandan fərqli ölkə var. Gəzmək üçün, bəli. Gəzmək üçün Fransanı, Türkiyəni, belə. Niyə? Xoşuma gəlir. Sizə gəlir, maraqlıdır. Dil bildiyimə görə dilini anlaşmaq olur. Fransada biraz romantik şəhərdir. Keçmiş dövrdə yaşamaq şansın olsaydı, hansı dövrdə yaşayardın? Yox, keçmişdə yaşamaq istəməzdim. Gələcəyim yaxşı olsun, amma keçmişə qayıtmaq istəmirəm. Elə keçmiş yox da, məsələn 1500-cü illər, nə bilim, 1000-ci illər. Yox, istəməzdim. Ən dövrü, ən gözəl bu dövrdə, rahatdır. İstəməzdim. Məsələn, o dövrdə paltaryan yox idi, əlimlə yiyirdim. Qadınlıq soğuları görə-görə gəlmişik. Üçüncü sualdır belədir. Məntiqi evlilik yoxsa sevib evlənmək? Hansı halda xoşbəxtlik mümkündürsə, o var. Sizə görə? Mən keçib. Yox, ümumiyyətlə, düşüncəniz deyək də, seçim demək, düşüncə. İkisi bir arada olsa daha gözəl olar. Bir arada laf qəşəngdir, amma belə, nə bilim, sevginin gözü kör olur deyirlər. Sevmədən evlənəndə sonradan adam düşünəcək ki, sevib getsəydim, bəlkə başqa cür olacaqdı, daha xoşbəxt olacaqdım. Ona görə yenə də sevib evlənmək deyərdim. Sağ olun, çox sağ olun. Sağ olun. İndi yaxınlaşırıb başqa bir insana görə bana cavablar alırıq. Salam aleykum. Adınız necə oldu? Bye. Mən də adım Abdullah. Bizim YouTube kanalı var. Bizə maraqlıdır. Doğu qazanı. Sizə bir neçə sual vermək istəyir, sağ olun. Hansı ölkədə doğulmaq istəyiriz? Azərbaycanda. Niyə məhz Azərbaycan? Çünki müsəlman ölkəsindən biridir. Gözəl cavabdır. Keçmişə qayıtma şansın olsaydı, hansı dövrdə yaşamaq istəyirdin? Elə öz əslimizdə. İndiki devirdən yox, keçmiş devirdən hansında yaşamaq istəyirdin? Keçmişi mən bilmirək. Ev yox. Məntiqi evlilik istəyiriz, yoxsa sevib evlənmək? Fərqi yoxdur, necə bir qız olsun evlənmək. Sizin üçün bir fərqi yoxdur. Məntiqin fərqi yoxdur. Məntiqin fərqi yoxdur deyirəm, daha yox olar. Oldu, aydındır, sağ ol. Sağ ol. Salam aleyküm. Hanım, YouTube kanalından sonra keçirik. Üç tane sual verəsiyik, cavab verəcək. Gəldi, sizə verək, hə? Hörmətli izləyicilər, bizim duyğularımızla oynadılar. Hörmətli izləyicilər, bizə maraqlı layihəsinin 4-cü hissəsi sona çatır. Bugünlük bu qədər. Buralarda görünən kanallarımıza abunə olmağı, rəyləri öz fikirlərinizi yazmağı unutmayın. Sağ olun.